nəfər də olsun evsiz şəhid ailəsi qalmayacaq. Bu fikirləri dövlət başçısı İlham Əliyev hər dəfə şəhid ailələri ilə görüşdə səsləndirir. Çünki prezidentin yürütdüyü siyasətin əsasını şəhid ailələrinin və müharibə əlillərinin sosial rifahının yaxşılaşdırılması təşkil edir. Onların problemlərinə hər zaman həssaslıqla yanaşan dövlət başçısı indiyə qədər bu istiqamətdə bir sıra fərman və sərəncamlar imzalayıb. 2021-2025-ci illər ərzində ev şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan 11 mindən çox şəhid ailəsi müharibə əlili mənzil və fərdi evlə təmin ediləcək. Xüsusilə də 44 günlük vətən müharibəsindən sonra ordumuzun həyata keçirdiyi hərbi əməliyyatlar zamanı şəhidlik zirvəsinə yüksələn qəhrəmanlarımızın ailələrinin və əlilliyi olan şəxslərin sosial təminatının yaxşılaşdırılması istiqamətində işlər daha da sürətlənib. Ermənistan ordusunda da itkilər olub, onların birinin də ailəsinə Ermənistan dövləti heç bir yardım etmir. Ümumiyyətcə, Ermənistanda bizdə olan proqram mövcud deyil. Müharibədə həlak olmuş insanların yaxınlarına nəinki ev, bir daxma da verilmir. Vətən uğrunda canından keçmiş insanların yaxınları dövlət tərəfindən bundan sonra da qayğı ilə, diqqətlə əhatə olunacaqlar. Bakının Qaradağ rayonunun Ümid qəsəbəsində 30 şəhid ailəsi və Qarabağ müharibəsi əlillərinə evlər təqdim olundu. Bu kompleks 3 binadan ibarətdir. 180 mənzilimiz var burada və qısa müddət ərzində şəhid ailələrinə, müharibə ailələrinə, haqqı çatan hər kəsə buradan mənzil təminatı həyata keçiriləcəkdir. Cənab Prezidentin müvafiq sərəncamları ilə, tapşırığı ilə bu il mənzil təminatı proqramı çox ciddi şəkildə genişləndirilibdir. İl ərzində 3000 mənzilin şəhid ailələrinə, müharibə ailələrinə təqdim edilməsi planlaşdırılır və artıq bu mərhələlərlə icra olunur. Bugünə artıq 230 ailəmizə biz mənzilləri təqdim etmiş oluruq. Xatırladaq ki, bu 2021-ci ildə təhvil verilən sayca ikinci kompleksdir. Bundan əvvəl 2021-ci ilin fevralında Ramanı qəsəbəsində 9 mərtəbəli 30 bina tikilib istifadəyə verildi. 1512 mənzildən ibarət olan kompleks sosial infrastrukturla təchiz edildi. Vətən müharibəsindən sonra bir sıra rayonlarda da şəhid ailələri və Qarabağ müharibəsi əlilləri evlərlə təmin olundu. Onlara rekord sayda 1500 mənzil və fərdi yaşayış evlərinin verilməsi nəzərdə tutulub ki, bunun da artıq böyük hissəsi həyata keçirilib. Bu günə qədər 9000-dən artıq şəhid ailəsi və müharibə əlili mənzillə təmin edilib. Ötən il isə 1572 mənzil verilib. Beləliklə həm birinci, həm də ikinci Qarabağ müharibəsində şəhid olan qəhrəmanlarımızın ailə üzvləri ilin sonuna qədər mənzillə təmin olunacaq. Bu proqram Bakı-Sumqayıt şəhərləri və Abşeron rayonunu əhatə edir. Digər rayonlarda da mənzillərin verilməsi ilə bağlı işlər davam etdirilir. Prezident şəhid ailələrini və müharibə əlillərini evlə təmin etməklə yanaşı aylıq təqaüd və digər sosial ödənişlər, həmçinin sosial proqramlar həyata keçirir. Şəhid ailələrinin üzvləri və müharibə əlillərinin övladları təhsil haqqı ödəməkdən azad olunurlar. Bundan başqa yaşat fondunun yaradılması bu kateqoriyadan olan insanların sosial rifahına xidmət edir. Həmçinin onların problemlərinin həlli ilə bağlı yerli icra hakimiyyəti orqanlarında şöbə yaradılıb. Bu addım şəhid ailələri və Qarabağ əlillərinin sosial məsələlərinin həllinin daha çevik formada həyata keçirilməsinə xidmət edir. Ümumiyyətlə 2018-ci il aprelin 11-də keçirilən prezident seçkilərindən sonra dövlət başçısının imzaladığı ilk fərman şəhid ailələri ilə bağlı olub. Onlara birdəfəlik ödəmələrin verilməsi, mənzillə təmin edilməsi daim dövlətin diqqət mərkəzindədir.